Gürcüstanda dünyanın dörd bir yanından sənətçilərin bir araya toplandığı Tbilisi Mədəniyyət Həftəsi başlayıb. Artıq ikinci ildir keçirilən Tbilisi Mədəniyyət Həftəsi sərgilər, tamaşalar, interaktiv təcrübələri özündə birləşdirən müxtəlif proqramlardan ibarətdir. Təşkilatçılar bildirir ki, tədbir mədəniyyətlər arası anlaşmanın, dialoqun və incəsənətin qiymətləndirilməsinin təşviqi üçün platforma rolunu oynayır. Bu il tədbirdə azərbaycanlı təmsilçi olaraq müasir incəsənət rəssamı Faiq Əhməd iştirak edib. Rəssam öz əsərlərində Azərbaycan xalçalarının naxış və dizaynlarını rəssamlıq ənənələri ilə birləşdirir və müasir əsərlərə çevirir. Gürcüstanda keçirilən Tbilisi Mədəniyyət Həftəsində rəssamın Şübhələr əsəri nümayiş olunub. Ümumiyyətlə, Gürcüstanda və Tiflisdə xüsusən keçirilən mədəniyyət və incəsənət tədbirlərin mənə hər zaman mənə xoş təsirat göstərir. Ona görə ki, çox bir qeyri-adi incəsənət əsərləri də ola bilər, hansısa performanslar və s. hansı ki, belə bir çox yerdə görsənmir. Və ümumiyyətlə, bugünkü dünyanın belə bir incəsənət xüsusiyyəti, və müasir incəsənətdə mən danışıram, sözsüz ki, ilk növbədə, bu global dildir incəsənət dili, yəni ki, bu müasir incəsənət dili global dildir, amma ki, yenə də öz hər bir yerin öz belə xasiyyətini də görmək olur orada və bu da çox mənə xoşdur, xüsusən Gürcüstanda. Ona görə ki, bizim qonşu dövlətdir, bizim regiondur, hətta mənə çox yaxın sayıram belə baxanda. Amma eyni zamanda bəzi yəni ki, tam belə fərqliliklər görmək olur və onu da mənə çox oradan xoşuma gəlir ki, belə hansı bir alternativ incəsənət işləri görmək olar, alternativ hətta təşkilat işləri də görmək olur və çox vacib məsələdir. Məsəl üçün deyim ki, yəni böyük məncə belə böyük deyəndə yəni hansısa belə bir əsas fərqlərdən biri odur ki, məncə hansısa detallara fikir verməmək olar, amma ki, məsəl üçün, nə bilim, divarın gözəlliyidir və yerin hansısa belə bir təmizliyidir hətta və s. Amma ki, incəsənətin gücü burada daha vacib olur. Yəni və o incəsənət özünü göstərəndə, mədəniyyətin belə deyək, hansı obyektləri özünü göstərəndə o daha belə məncə maraqlı görsənir. Deməli, çox maraqlıdır ki, Azərbaycanda işlədiyim, yəni ki, bu kollektivin böyüyü özü Gürcüstandandır. Gürcüstanda doğulub və xalçaçılığı da öz nənəsindən öyrənib. Çox belə bir maraqlı və xalçadan çox belə xəbər olan adamdır. Uşaqlıqdan görüb ki, necə, yəni ki, təbii boyalarla necə düzəldirlər və onları necə boyayırlar, sapları və s. və ümumiyyətlə, sapı sıfırdan başlayaraq, yəni ki, xalçaya kimi çatdırmağı da bilir və o da çox maraqlıdır ki, bizim yəni ki bu əlaqələr yəni qırılmır. Yəni ki bu əlaqələr daim olaraq var və xalça dünyasında deyək ki, hətta məsəl üçün Türkiyədə yaşayan azərbaycanlılar da bir-birindən yəni bu eyni xalça üzrə əlaqəni yəni ki daim olaraq saxlaya bilirlər. Zeynəb İskəndərova, Amerikanın səsi üçün.